Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində Qaraquzu restoranının yaxınlığında gözəl bir evimizin təqdimatındayıq. Evimiz təcili satılmalıdır deyənə gözəl bir ev 4 otaqdan ibarətdir əziz izləyicilərimiz. Gördüyünüz kimi birinci mərtəbədə sanitar qovşağı, burada geniş bir sklad, qaraj kimi də istifadə edə bilərsiniz. Hal-hazırda bu sklad kimi nəzərdə tutulub. Evimizin ətrafında keçməyə yeri var. Evimiz qəşəng kürsülü. Evimizin hər bir şeyi qaydasında, bütün kommunallar, hər bir şeyi yerindədir. Əziz izləyicilərimiz, evimizin giriş hissəsidir, koridordur. Gördüyünüz kimi koridor çox genişdir. Patologlar zövqə uyğun yığılıb gizli işıqlarla. Evimiz 4 otaq, 1 mətbəx, sanitar və sanuzel qovşağından ibarətdir. Gördüyünüz kimi sağda gözəl bir geniş qonaq otağıdır, əziz izləyicilərimiz. Solda bir mətbəx. Burada geniş bir ailə otağıdır əziz izləyicilərimiz. İkinci yataq otağı. Üçüncü yataq otağıdır. Sanitar və sanuzel qovşağı. Evimizin start qiyməti 130 min manata deyilir. Real alıcıya gözəl bir endirim olar. Evimizin kommunalları hamısı yerindədir. İşığı, qazı, suyu daimidir. 130 min start qiymətdir. Real alıcıya gözəl bir endirim olacaq.